Ərkənə yağan leysan yağışlar rayonda xeyli fəsadlar yaradıb. Sel nəticəsində körpülər dağılıb, həyətlərə və evlərin zirzəmlərinə su dolub. Qatir kəndində Dəli çayın daşması nəticəsində yaranan fəsadlar hazırda aradan qaldırılır. Sel sularının, yəni növbəti dəfə kəndə zərər vurmaması üçün çayın məcrası daha da dərinləşdirilir və suyun yuduğu avtomobil yoluna daş çınqıl tökülür. Balakən Suvarma Sistemləri İdarəsi Qatıq kəndində və Dəli çayın keçdiyi ərazilərdə gücləndirilmiş iş rejiminə keçib. İdarənin bütün texnikaları əraziyə cəlb olunub. Dağlarının cənub ətəyinə yağan güclü leysan yağışları ərazidən axan Mazın çay, Talaçay, Qatıx çay və Balakən çayda suyun səviyyəsini kəskin artırıb. Çaylarda qısa müddətli daşqın müşahidə olunub. Ən çox daşqın isə rayonun Qatıx kəndindən axıb gələn Dəli çayda müşahidə olunub. Qatıx kəndində yaşayan yaşlı insanlar son 60 ildə Dəli çayın bu səviyyədə daşmasını görməyiblər. Yağışlar 4 gündür başlayıbdır yağmağa, çox fəsadlar törədibdir. Biz bunu eşidib dərhal gecə texnikamızı tökdük çaylara, bütün qarşısını aldık. Haranı yuyubsa, yuyulan yerləri bərpə elədik. İndi sonra da davam edirik yuyulan yeri, bərpə eləsi yerləri və qorxulu yerlərin qarşısını alırıq. Nəticəsində 8 avtomobil körpüsünün bir hissəsi dağılıb, kəndin daxili yolu yuyularaq təhlükəli həddə çatıb. İşlər çərçivəsində ilk növbədə sel sularının axınının qarşısını kəsən daş və meşə ağac kütləsi təmizlənir, çayın məcrası dərinləşdirilir. Çaydan götürülən daş və çınqıl sahilə təpə halında yığılır. Dəli çayda indi biz yolun yuyan yerini yuyuruq, iş görürük. Val vururuz, bərkitmə işləri edirik də idarəmizin texnikası tərəfindən. Və bundan başqa da yerlər var, onları da biz aradan qaldırırıq. Azaq işi görmüşük. Başlayıq 80%-ını görmüşük işi. Dəli çayda sel suları gətirən palçıq və lil kütləsinin təmizlənməsi işləri bugün də davam edir. Qeyd edək ki, şimal-qərb bölgəsinə yağan güclü leysan yağışları nəticəsində digər rayonlardan axan dağ çaylarında da suyun səviyyəsi artıb. Hazırda çaylarda bol sululuq müşahidə olunur. Şalə Bayramlı, İlkin Akifoğlu, Səs TV, Balakən.